Dostlar, Qaraçuxur qəsəbəsindən hər birinizi salamlayıram. Həyət evimiz satışa çıxıb, Allah xeyir versin. Geniş bir həyəti var. İlk öncə evin həyətini sizin üçün göstərirəm. Yerləşmə yeri, dəyərli izləyicilər, Aura Şadlıq Sarayına yaxındır. Belə bir həyəti var. Bura evin qapıdan giriş hissəsidir, darvaza qapısıdır. 4.7 sotun üstündə, hardasa 5 sota yaxındır. Evimiz 2 daş kürsülüdür. Evin içini də təqdim edəcəm dostlar. İzləmədə qalın. Allahın izni ilə ətrafını göstərəcəyim. Bura evin üz görünüşü, həyətində gördüyünüz kimi belə deyim də ağac əkməyə, əlavə bisetka düzəltməyə, əlavə işlər görməyə yer var. Maşın da belə deyim də bir neçə maşın həyətinə yerləşir. Yəni ərazisi böyükdə həqiqətən. 4.7 sotun üstündə, hardasa 5 sota yaxındır. Evin arxa tərəfini də göstərəcəm dostlar. Arxada əlavə olaraq ərazisi var. Bura evin arxasıdır. Yola hardasa 150-200 metrəlik məsafəsi var. Auraya tərəf, Aura Şadlıq Sarayına 200, hardasa 150-200 metrəlik məsafəsi var. Bura belə deyim də arxada olan ərazisidir. Dostlar, qiymət çox münasibdir. Yəni ev sahibi bu evi təcili satır. Bazar qiymətindən aşağıdır. İndi isə evin daxilini, evimizin daxilini sizin üçün təqdim edəcəm. Qiymət sonda deyiləcək. Qiymət həqiqətən çox münasibdir. Təmiri yaxşıdır, yəni tam təmirli evdir. Ya Allah, Allah xeyir versin dostlar. İndi isə evimizin daxilini təqdim edirik. Girişdə belədir. Gördüyünüz kimi xol hissəsi var. Koridoru, xol hissəsi. Birbaşa istəyirəm zalı göstərim. Evet, geniş xol hissəmiz var. Hardasa dostlar, belə deyim də, 30 kvadrata yaxın, 25-30 kvadrat zalın ölçüləri. Təmirdən təzə çıxıb, aboy, laminat hamısı yenidir. Zalın pəncərəsi də öz həyətinə baxır. İndi isə yataq otaqlarını təqdim edirik. Bura evin yataq otağıdır. Hardasa 15 kvadrat. Növbəti yataq otağı. Bu daha böyükdür, belə deyim. Hardasa bu da 17-18 kvadrat yataq otağının ölçüləridir. Dəyərli izləyicilərimiz. Mətbəximizi göstərək. Bura da mətbəxdir. Mətbəx mebelinə qədər yığılıb, hazır vəziyyət. Sanuzel, sanitar qovşaq. Tam təmirli vəziyyətdə, aksesuarlar quraşdırılıb. Evimiz yaşayışlı ev, əziz dostlar. Gir yaşa vəziyyətdə, otağın biri təmir işləri tamamlanmaq üzrədir. Otağın birində təmir işləri gedir. Yəni, tamamlanıb alıcımıza təmirli vəziyyətdə təqdim olunacaq. Dostlar, evimizin qiyməti belə deyim də 180 min manatla satışa çıxıb. Qiymət 180 min manat, ev sahibi evi 180 min manatla bazara çıxardıb, satışa çıxardıb, Allah xeyir versin. Sənədlər evin kupçası var. Torpağın, belə deyim də, sənəti kupçaya gedən sənədlərdir. Hal-hazırda evin kupçası var. Evimiz kupçalıdır. Qiymət 180 min manat. Kim bu evlə maraqlansa, nömrəmiz səhifədə var. Buyurub əlaqə saxlaya bilərsiniz.